Gelin indi. Böyle bir sual verim size. Karpuzu kim sevir aranızda? Hamını sevirsiniz. Bəs en çok karpuz yemeyi bacaran kimdir? Nizami kişi sürətli yiyə biləcəksən. Hə? Peki sen, ye bilirsen karpuz. Gel bura. Bəli, pendir, çörək. Evde yeyip gelip. Gel Nizami kişi bura zahmet olmasa. Alkışlayalım Nizami kişini. Pendir var, pendir. Yo yo yo. Pendirle olsa, pendirle olsa mikrofonla. Aha Nizami kişi gelin bura. Mən məcidi istəyirəm alkışlarla bura dəvət edək. Nizami kişi. Bax, indi deyəcəm yarışmanın şərtlərini. Məcid bu qarpızı necə dilimləyirlər? Məcid bilirsiniz də bu işləri peşəkar bilir. Hə, o kəsilməlidir ortası mütləq. O saat bir neçə sonra. O arxasından kəsilməlidir. Arxasından. Arxasından kəsilməlidir. Müəllim, xahiş edirəm işimiz də məşğul olun. Yaxşı, indi siz öz qarpızı özünüz kəsin. Yoxsa görürsüz başqa cür dilimləyirlər. Qaydasını da öyrədirik sizə. Baxın Elcanlıda qarpız doğramağın qaydası var. Dilimləməyin. Bu Məcid style sayılır. Aa, düpbədüz edir, ha. Görək, neçə dilim doğrayacaq mı? Neçə dilim lazımdır sən? Sən mən say demədim. Yo, yo, sən özün necə, əslində qaydası necədir, o qədər doğra. Ən düzgünün deyirlər Məcid kəsdi. Aha. Əla. Sayıram. Gözlə, gözlə, tələsmə. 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 Gül kimi, bax belə. Tələsmə, yo, burada başqa bir şey də var da. Sən niyə çıxallıq eləyirsən ki? Burada, özək var. Burada özək var. Hey, qaqa, buna bax. Yeməli yer budur. Hə, onu qoyuruq qırağında. Hə, ala, bu onu... da sənin qarpız doğranmaq, ala. İndi bax bu. Hə. İndi görək Nizami kişi, siz necə doğruyursunuz? Burada sayacam neçə dilim var. Hədə, dayı demədin axı dilim. O nəzik nəzik, min dilim çıxardım. Yox, yox, çıxartma da, edə düz eləmişsən, tələsmə. İndi qaydanı deyəcəm, pis olacaqsın. İndi bunu... Birinci arxasından belə kəsdim. Birinci arxasından. Hə, bağışla, mən o biri tərəfini kəsdim. 3, 4, 5, 6, 7, 8, 9, 10. Mən tərəf kəsmişəm. Məciddə 11 dilimdir, görək indi... Necə, Rühəngiz xanım? Bir yerə bölüb atmaq lazımdır, arzu tutmaq lazımdır. Yəni onu tutarıq indi bir dənə. Aha. Arkadaşlarımız tutur bizim yerimizə. Geniş. Eyni şeyin Kitay versiyasını, Çin versiyasını. Aha, aha, aha. Xeyli, ba, Nizami kişi bunu başqa versiyada doğuyor. Bəli. Sovetin qarpızı doğuyor. Havalı olsun. Aha. Sonra, belə. Onu niyə elərin ki? Belə eləyirəm. Aha. İçində nə qal? Qarpızı götürüb, belə qursan yerə. Hə. Özləri aralanır. O siz deyən kimi özək deyirsiniz. Ha, bax, həmən özək. Bəli. Bax, bu boyda olmalıdır. Belə, belə yumuru. Şibib bədüz elədi, ha. Yumuru. Baba, baba, bu daha, gördün. Həmin, gözdə o mənimdir. Məcid hər şeyi yarı-yarım çıx bilir, he? Hop, halal olsun. Bir əmin alqışlayaq da. Yox. Aa, bu hündüşkanın qulşi teli deyirlər. Səs bu. Onu oxşuyur. İndi deməli görək Nizami kişidə neçə dilimdir? Mən bir ortada durum. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. Bir dilim çoxdur amma gərək eləməzdin. Çoxdur, çoxdur. Sizə yaramır. 3, 6, 9, 10, 11, 12, 13, 14, 15 dilim. 15 dilim. Gərək eləməzdin. Niyə eləməzdin? İndi deyəcəm. İndi 2 dəqiqə cəmi vaxtınız olacaq. Bunu biraz da mərkəzə. Hə. Hədiyə verəcəm sizə, bax elə o hədiyələrdən birini verəcəm. 2 dəqiqə ərzində kim öz doğradığı qarpızdan çox dilim yesə... Mən nəzi bilə saldı. Nəzi nəzi eləyərdim, doğru. Kim çox dilim yesə... Mən Nizami ki, başda. Baxdımız hazırdır orada, onu özəklərə dəyməyin, dilimlə sayacaq. Dilimlə sayacaq, hazırsan? Başlayırıq, baxdımız gəlsin. Başladıq, 2 dəqiqə getdi.
Nizami kişi. Bir, iki, üç, dört, beş dilim yiyip. Məcid, bir, iki, üç, dört, beş, altı dilim yiyip Məcid. Təbii ki. Mən hələ biri yiyip qutaranmamışam. Məcid hələ bir dilim yiyip. Ona görə bana köhnə. Gördünüz köhnə kişilər. Yedi qutardı artıq. Buyurun. Mənim daim Allah ölənlərimizə rəhmət eləsin. Tabrabada köçüb gəliblər o vaxt, qaçqın düşəndə. Onun oğlu Gül oğlan, həmişə qarpız əkir, həmişə də mənə də verir, bizi kəndə də göndərir. Ona görə vərdiş eləmişik bu qarpız yeməyi. Xeyr ola, qaqa, sayılmır, sayılmır. Siz bu profesional gətirmişsiniz. Uşaq vaxtında, uşaq vaxtında qonşularının baxçasında çox girib, oğurluq edib qarpız yemişik. Yərək onu demezdin də, indi hədiyəni verəməyəcəm. Nizami kişilə alqışlayaq bu hədiyə sizindir. Çox sağ olun, təşəkkür edin.